Süd bəzi ilə bağlı hansı intervallarla müayinə olunmalıyıq və hansı müayinələrdən keçməliyik? Ən çox ünvanlanan suallardan biridir və buna görə də mən sizə bugün bu mövzu haqqında danışmaq istəyirəm. Ümumiyyətlə, bu mövzu iki hissədən ibarətdir. 1. Sağlam xanımlar hansı intervallarla hansı müayinələrdən keçməlidirlər və süd bəzi xərçəngi olan xanımlarımız hansı müayinələrdən və hansı intervallarla keçməlidirlər? Əziz xanımlar, lazımsız müayinələrə getməyin və o müayinələrə inanmayın. Əgər sizdə süd bəzi xərçəngi varsa və siz onkoloji müalicənizi alıb bitirmişsinizsə, o zaman siz bunları bilməlisiniz. İldə bir dəfə ağciyərlərin kompüter tomografiyasından keçməlisiniz. Əgər sizin hər iki süd vəziniz qorunub saxlanılıbsa, o zaman ildə bir dəfə mamografik müayinə keçməniz yetərlidir. Müalicənizi alıb bitirmişsinizsə, o zaman ilk 2 ildə ultrasəs müayinəsini ildə bir dəfə keçməniz yetərlidir. Yəni, süd vəzlərin və regional limfa düyünlərinin ultrasəs müayinəsi ilə yanaşı, həmçinin qaraciyərin ultrasəs müayinəsi də aparılmalıdır. İkinci və üçüncü ildən sonra isə süd vəzlərin və qaraciyərin ultrasəs müayinəsi ildə 2 dəfə, yəni 6 aydan bir aparılması tövsiyə olunur. Sümüklərinizdə hər hansısa bir şikayət varsa, ağrı varsa, o zaman gözləmədən sümüklərin izotop müayinəsini aparmaq lazımdır. Amma hər hansısa bir şikayətiniz yoxdursa, o zaman sümüklərin izotop müayinəsi 2 ildə bir aparılmalıdır. Bütün bu müayinələrdən keçmək istəmirsinizsə, o zaman ildə bir dəfə PET-CT müayinəsindən keçə bilərsiniz və tək bir müayinə ilə bütün orqan və toxmalarınız haqqında kifayət qədər dolğun və düzgün məlumat əldə edə bilərsiniz. Bütün bunlardan başqa, sizin həmçinin ildə 2 dəfə ginekoloji müayinədən keçməniz tövsiyə olunur. Süd vəzi xərçəngi olan xəstələrimizin bütün bu sayılan müayinələrdən əlavə həmçinin qan analizlərinin verməsi tövsiyə olunur. Qan analizlərində xəstələrimizin çox narahat olduqları məqamlardan biri isə onkomarkerlərin səviyyəsidir. Xüsusilə bunu sizin üçün qeyd etmək istəyirəm ki, onkomarkerlərin süd vəzi xərçəngində rolu tamamilə təsdiqlənməmişdir. İllər öncə onkomarkerlərə çox böyük ümidlər bəslənsə də, onların səviyyəsinə görə süd vəzi xərçəngi haqqında müəyyən proqnoz və perspektivlər düşünülsə də, bugün bu fikirlər artıq dəyişmişdir. Yəni, əgər sizin onkomarkerləriniz normaldırsa və yaxud onkomarkerlərinizin səviyyəsi yüksəkdirsə, bu hələ heç nə demək deyil. Yəni, sadəcə qan analizini verərək, mənim onkomarkerlərim normaldır, ona görə də mənim narahat olmağa səbəbim yoxdur, deyə düşünməyin. Çünki onkomarkerlər süd vəzi xərçəngi zamanı spesifik deyil. Onkomarkerlərinizin normal olduğu halda belə sizdə süd vəzi xərçəngi ola bilər və əksinə, onkomarkerlərinizin səviyyəsinin yuxarı olması hələ o demək deyil ki, siz onkoloji xəstəsiniz və yaxud sizin onkoloji xəstəliyiniz geri qayıdıb, yəni ya residiv verib və yaxud uzaq metastazınız var. Radioterapiya almış xəstələr üçün isə xüsusilə onu vurgulamaq istəyirəm ki, süd vəzi xərçənginin müalicəsi zamanı radioterapiya, yəni şua müalicəsi almışsınızsa, radioterapiyadan sonraki ilk 3 ay ərzində ultrasəs müayinəsinin aparılması məsləhət görülmür. Bunun səbəbi isə radioterapiyadan sonraki ilk 3 ay ərzində ultrasəs müayinəsində alınan nəticələrin dəqiqliyi və informativliyinin aşağı olması ilə bağlıdır. Süd vəzi xərçəngi olmayan sağlam xanımlar hansı intervallarda və hansı müayinələrdən keçməlidir? İlk növbədə onu qeyd edim ki, xanımlarımızın süd vəzlərinin ultrasəs müayinəsi 25 yaşdan başlayır. Amma daha erkən yaşlarda da şikayətlər olduğu zaman ultrasəs müayinəsini icra etmək mümkündür. Və ultrasəs müayinəsi nəticəsində əldə olunan bayraç kateqoriyalarına uyğun olaraq sizə növbəti müayinə vaxtı təyin olunur. 25 yaşdan gec olmamaq şərti ilə ilk süd vəzlərinizin müayinə olunmasının aparılması vacibdir. O ki, qaldı mamografik müayinəyə. Mamografik müayinə 35 yaşdan yuxarı olan xanımlara icra olunur və yenə də əldə olunan bayraç kateqoriyalarına uyğun olaraq ya 2 ildən bir və ya ildə bir dəfə icra olunması tövsiyə olunur. Süd vəzinin cərrahi əməliyyatlarına məruz qalmış xanımlar isə bilməlidirlər ki, əməliyyatdan ən azı 3 ay sonra ultrasəs müayinəsinin keçmələri tövsiyə olunur. Çünki ilk 3 ay əməliyyat nahiyəsində olan əməliyyata bağlı dəyişikliklərin bərpa müddəti hesab olunur. Bütün bu dediklərimi yekunlaşdıraraq, əziz xanımlar, müayinələrinizə gecikməyin və ən önəmlisi, lazımsız müayinələrə getməyin və o müayinələrə inanmayın. Çalışın, sağlam olun.